Vergilər Nazirliyinin əməkdaşları Haqqınaz və Virtualaz.org xəbər saytlarının redaksiyasında yoxlamalara başlayıb. Bu barədə Demokrat AZ-a mötəbər mənbədən məlumat daxil olub. Məlumata görə jurnalist Eynullah Fətullayevin rəhbəri olduğu söz gedən redaksiyalarda vergidən yayma halları baş verib. Məsələ ilə bağlı söz gedən saytların rəhbəri Eynullah Fətullayevlə telefon əlaqəsi saxlasaq da zənglərimizə cavab verən olmayıb. Qeyd edək ki, Eynullah Fətullayev Azərbaycan cəmiyyəti tərəfindən daha çox sifarişi və qalmaqallı, qərəzli yazılar müəllifi kimi tanınır.